أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Heç vaxt onlardan ölmüş bir kəsin cənazə namazını qılma. Qəbrinin başında da durma. Çünki onlar Allahı və onun elçisini inkar etdilər və günahkar olaraq öldülər. Həmin saat gələcəkdir. Ona heç bir şəkk şübhə yoxdur və Allah qəbirlərdə olanları dirildəcəkdir. Dirilərlə ölülər də eyni deyillər. Şübhəsiz ki, Allah istədiyinə haqqı eşitdirir. Sən isə qəbirlərdə olanlara eşitdirə bilməzsən. Sur ikinci dəfə üfürülən kimi onlar dərhal qəbirlərdən çıxıb Rəbbinə tərəf axışacaqlar. Onlar zəlil baxışlarla gözlərini aşağı dikmiş halda ətrafa yayılan çəyirtkələr kimi qəbirlərindən çıxacaqlar. Ey iman gətirənlər! Allahın qəzəbinə gəlmiş adamlarla dostluq etməyin. Kafirlər qəbirdəkilərin bir daha diriləcəyinə inanmadıqları kimi axirət gününə də ümid etmirlər. O gün məbudlarına ibadətə can atırlarmış kimi onlar qəbirlərdən çıxacaqlar. Dirilərə və ölülərə. Sonra onu öldürüb qəbrə yerləşdirdi. Qəbirlər çevriləcəyi zaman, məyər o bilmir ki, qəbirlərdə olanlar çıxardılacağı, gömülməklə qəbirləri ziyarət etdiniz.